İnsan övladı özünü müdafiye Bel. Bütün bu dövüş sənətini formalaşdırıb. Yəni bir növ canlılarla belə deyək də heyvanlarla mübarizədə və s. və daha sonra tayfaların bir-birləriylə toqquşması, daha sonra keçib böyük qəbilələrin, daha çox sonra imperiyaların bir-biriylə müharibəsi zamanı bu dövüş sənətləri formalaşıb. Ancaq bəzən deyirlər ki, türk xalqlarında daha çox süvari dəstələri çox olduğu üçün və türk xalqlarında da təbii ki, indi müharibəyə girən qılınc, qalxan, ox, bu hamısı olmalıdır. Amma gəlin götürək, bu günləri döyüş sənəti yaratmış Çinliləri, Koreyalılar, Yaponlar və yaxud da ki, Yunan xalqlarının, məsəl üçün Pankrationları da var onların və yaxud da digər xalqların hansının tarixində qılınc, qalxan və yaxud da ki, ox necə olmuyor ki? Hamısında olub da. Bəli. Necə düşünmək olar ki, onların belə deyə əllərində qılınc, qalxan, ox olduğu üçün onlar döyüş sənəti yarada bilməzdilər. Yəni bu mümkün olan bir şeydir. Mümkün olan şey. O nöqtəyi nəzərdən də belə düşünmək olmaz ki, türk xalqlarının əllərində qılınc olduğu üçün, qalxan olduğu üçün, atın belində olması üçün bunlar döyüş sənəti yarada bilməzdilər. Bu günlə Orta Asiyada atın belində güləş var. Hələ atın belində ki, o hansı xalqda var ki o? Deməli, hətta atın belində belə fiziki gücə hesablanmış döyüş ənənələri mövcudur. Olub. Olub, yox, bugünkü günə qədər davam edir bu. Yəni, o nöqtəyi nəzərdən deməkdə sözümün canı odur ki, türk xalqları, əgər istənilən xalq, əgər söhbət burada nəzərə alsaq ki, qılıncı tutmaq lazımdır, qalxanı tutmaq lazımdır və nəzərə alsaq ki, qılınc da qırıla bilər, nəzərə alsaq ki, qalxan əzilə bilər və bundan sonra əli yalın ola bilər. Məcbur. Üzdümü? Bəli. Və buna görə də nəzərə alsaq ki, qaçaraq atın arxasına verib düşməni yerə salmaq ola bilər. Yə belə bir əlbəyaxa vəziyyətlər ola bilər. Bəs bu yaxşı, bu əlbəyaxa döyüş vəziyyətlərində hansı vəziyyətlərdən istifadə olar? Yəni, üzünə baxmayaz idi ki. Təbii ki. Demək ki, burada hansısa döyüş ənənələri mövcud idi, döyüş texnikaları mövcud idi. Lev Kulyovun belə bir sözü var, deyir, Avraziya konsepsiyasında, bəli, əhşətli şeylər yazır. O yazır ki, deyir ki, Lev Kulyov yazır ki, türklər böyük çöldə elə bir savaş mədəniyyəti qurmuşdular ki, diqqətlə eləyin, sözə diqqət yetirin, türklər böyük çöldə elə bir döyüş mədəniyyəti qurmuşdular ki, onlar bütün qələbələrə layiq idilər. Siz indi təsəvvür edirsiniz, bu nə deməkdir? Amma, Vasif bəy, istəyirəm bir əlavə eləyim, çox xahiş edirəm. Nə gözəl danışırsınız, eşq olsun sizə, baxın, nə qədər gözəl tarixə səyahət edirik və indi, buyurun, buyurun. Ana, bir dənə bir şey deyim, ən böyük yanlışlıq nədir? Ən böyük yanlışlıq odur ki, bu döyüş mədəniyyətini böyük çöldə, yəni Turan ərazisində, mərkəzi Asiyada belə deyək, yaranması tamamən yanlışdır. Baxın, Çinlilərin özlərinin alimləri yazır ki, bunlarda, türklərdə olan bu istedad onların əcdadlarından olaraq qalan bir miras idi. Bəli. Və nəzərə alsaq ki, böyük tarixçi olan Herodot yazır, deyir, dünyanın ən savaşçı xalqı subarlar idi. Və bu günləri bizim hörmətli professorumuz Türkün ağası olub, bütün mənbələrlə, arxeoloji və s. dil uyğunluğu ilə sübut elədi ki, qədim türklər Urmu hövzəsindən Dəzlə və Firat çay arasından, iki çay arasından çıxmış ortaya və buradan bir qismi iqlim dəyişikliyi formasında Mərkəzi Asiyaya tutub, yəni altı aylara və orada da yenə də mədəniyyət yaradı, daha sonra yenə də bir hissəsi qayıdıb, yenə də bir hissəsi qayıdıblar. Yəni nə demək istəyirəm? Deməyim odur ki, Orta Asiyada yaranmayıb, o bu qədim türklərin elə çıxışı ilə, dünyaya çıxışı ilə yaranan bir mədəniyyətdir bu mədəniyyət. Çünki bu artıq subarlarda var idi. Bu mədəniyyət, yəni subar türklərində. Baxın, biz Albabıt döyüş sənətini formalaşdıranda ancaq bu döyüş sənətinin fəlsəfəsində, bunun elementlərində ancaq tarixi kökləri gətirib burada formalaşdırdıq. Bəli. O nöqtəyi nəzərdən zala girən döyüşçü Albdır. Daha sonra Alpataç olur, titul qazanır. Niyə Alpataç? Ataların yolu ilə gedir. O yola çıxırsa ataların yolu ilə gedir. Daha sonra Bilikli Alp olur, ona görə də onun titulu Bilgin Alpdır. Bilgin Alp. Daha sonra yararlı alp olur, onun titulu Yarğandır, Yarğan. Yarğandan sonra Tigin, Tigindən sonra Kürşad, Kürşaddan sonra Yabqu, Yabqudan sonra Tun Yabqu titulları gəlir və bununla da bitir. Bu bütün titullar hamısı qədim dövrümüzdə olan
titullardır ki biz onu getirip burada formalaştırmışıq. Baş bey, baxın, bu bir yeni döyüş sənətini yaratmaq, onu böyük bir coğrafyaya yaymaq, bu çətin işdir. Bəli. Siz bu çətin işin ötəsindən gəlmişsiniz, təbii ki dostlarınızla birgə, amma sizə qısqancılıqla yanaşanlar, ağız büzənlər, əlbəttə ki, olub belə bir hallar. Bilirsiniz, mən sizə bir söz deyim. Çünki həmişə olur. Bilirsiniz, mən sizə bir söz deyim. Bu şeylərin hamısını, bu dediklərinin hamısını mən əvvəldən hesablamışam. Hesablamışdınız. Bəli, çünki ona görə ki, nə gözəl. Çünki o dövrlərdə biz karate ilə məşğul olanda, hələ karate Azərbaycana gələndə, karateyə qaratel deyirdilər. Baxın, əziz tamaşaçılar. Mavaşıya mamaşa deyirdilər, vazariyə vəzəri deyirdilər, lağ eləyirdilər yəni bunlara. Amma nə oldu, indi deyən var mı? İndi deyən yoxdur. Çünki artıq ictimai şuur oturub. Bunlar hamısı mərhələ-mərhələ, zaman-zaman ictimai şuura oturdu, qəbul oldu. Əgər doğrudan da biz neysə bir şey yaratmışıqsa, yəni məsələn bunun adı alpaqdır, yaratmışıqsa, həqiqətən də yaratmışıqsa, onun yaxın gələcəkdə, baxmayaraq ki, buna qarşı nə bilim, aqressiyası, qısqanclığı, patlığı filan və bu təbiidir. Bir şey də deyim ki, bunlar olmasa, o zaman bizim mübarizəmizin, bizim inkişafımızın heç bir mənası yoxdur. Bu paxıllıqlar, qısqanclıqlar bizim üçün immunitetdir. İmmunitet, yani onlar olmasa bizim immunitet olmasın. Yani faaliyet gösterir. Mənasız olan. Siz, mənim əzizlərim, sizə səslənirəm. Vasif bəyə qısqanmaqla, ona mani olmaqla, ona daha çox stimul verirsiniz. Vasif bəy daha çox çalışır, daha çox qabağa gedir. Eşk olsun. Yani bir söz deyim, eğer bir yerde bulaq qaynayırsa, onun üstünü nə qədər bastırsan, xeyri yok. O özünə yol tapıb çıxacaq. Bəli, yol tapıb çıxacaq. Ona görə də buna əngəl olmaq yox, buna dəstək olmaq lazımdır. Çünki bu bir millətin mədəniyyətidir, bu bir millətin, bu bir xalqın tarixidir. Onun belə deyək, həyat tərzidir. Hansı ki, burada pis bir şey yoxdur.